Böyük Britaniyanın Səhiyyə Təhlükəsizliyi Agentliyi insanların meymun çiçəyi xəstəliyinə yoluxanların 302-yə çatdığını elan edib. Yeniyavaz.com xarici kibə istinadla xəbər verir ki, iyunun 5-ində olan məlumata həmin xəstəliyə yoluxma hallarının sayı 77 nəfər artıb. Xatırladaq ki, meymun çiçəyi nadir viral xəstəlikdir. Əsasən, vəhşi heyvanlardan insanlara ötürülür. Xəstəliyin simptomlarına hərarət, baş ağrısı, əzələ ağrıları, bel ağrısı, limfa düyünlərinin şişməsi, titrəmə və yorğunluq daxildir. Dəri səpkiləri üzə və bədənin digər hissələrində də görünə bilər. Putin son və ən güclü silahını işə saldı, dünyanın qorxduğu başına gəlir. Məsələ ondadır ki, Rusiyaya dəstək verən İtaliya Ukraynadan taxıl ixrac edilməsə, Afrikada ərzaq müharibələri başlayacağını bəyan edib. Ancaq buna baxmayaraq ABŞ və Böyük Britaniya İtaliyanın Rusiya ilə anlaşma planını dəstəkləmir. Ağ evdə və Londonda hesab edirlər ki, əgər anlaşma olacaqsa, bu barədə yekun qərar Ukrayna tərəfindən verilməlidir. Yəni Almanya, Fransa və İtaliyadan fərqli olaraq ABŞ Böyük Britaniya cütlüyü Ukraynaya ərazi güzəştləri etdiyi ilə bağlı təzyiq göstərmək niyyətində deyil. Bu isə o deməkdir ki, Rusiyanın artıq işə saldığı taxıl və ya ərzaq silahı da işə yaramaya bilər.